Salam uşaqlar, bugünkü dərsimiz 6-cı sinif dərsliyindəndir. Unit 4, Lesson 1, Reading Pets. Bölmə 4, dərs 1, oxuma. Pets uşaqlar ev heyvanları deməkdir, yəni sevimli ev heyvanları. İlk öncə birinci tapşırığa baxaq. Discuss a question with a partner. Öz yoldaşınla sualları müzakirə et. Do you have a pet? Sənin ev heyvanın var. Do you know a person with a pet? What kind of pet is it? Sən ev heyvanı olan insan tanıyırsan, hansı növ heyvanı var? Which animals are good pets? Hansı heyvanlar yaxşı ev heyvanlardır? Bunlara uşağa sərbəst olaraq cavab verəcəksiniz. İkinci tapşırığa keçirik. Match the opposite adjectives. Əks sifətləri seçin, uyğunlaşdırın. Yəni burada antonim formasında sifətləri seçməliyik. Məsəl üçün, sıfır verib, talkative, danışqan, quiet, sakit, bir də soft, ev variantına uyğun gəlir, yəni hard, bərk, çətin mənasında, huge, nəhəng, small, balaca, heavy, ağır, light, yüngül, unusual, qeyri-adi, usual, adi, yəni 1-ə A, 2, B, 3. D, 4, C variantlarına uyğun gəlir. Gəldik üçüncü tapşırığa. Read the paragraphs 1, 4 and match them to the pictures A, E. One picture is extra. Birdən dördə qədər paragrafları oxuyun. Onları A-dən E hərfinə qədər olan şəkillərlə uyğunlaşdırın. Bir şəkil əlavədir. İlkinci uşaqla burada bizə lövhə verilib, lövhənin içindəki sözlərə baxaq. Stranger, a person who we don't know. Strange uşaqlar yad, qəribə deməkdir. Yəni, yad adamla söhbət gedir. Elə bir şəxsdir ki, biz onu tanımırıq açıqlaması olaraq. Prefer, like more than others. Prefer üstün tutmaq deməkdir. Yəni, digərlərindən daha çox xoşladığımız bir şey. A pet's owner is a person who keeps it. Ev heyvanının sahibi həmin heyvanı saxlayan şəxsə deyilir. Big eaters eat a lot. Big eater, yəni çox yeyən, çox yeyən mənasında da tərcümə olunur ilə. Mətnimizi oxuyaq. My pet's name is Snowy. Mənim ev heyvanımın adı Snowy-dir. Uşaqlar, Snowy yəni qarlı mənasındadır, amma heyvan adı olduğu üçün tərcümə olunmur. His name is Snowy because he is white. Onun adı qarlıdır, çünki o ağdır. I got snow for my 12th birthday last month. Mən Snowy 12 yaşımda keçən ay əldə etmişəm. It was the best birthday present. O, ən yaxşı ad günü hədiyəsi idi. Snowy is very soft and sweet, but he is a big eater. Snowy həssas, yəni yumuşaq və şirindir, amma o çox yeyəndir. He is often hungry. O, tez-tez ac olur. He loves eating fresh vegetables, cabbage and carrots. O, təzə tərəvəzlər, çuğundur, yer kökü yeməyi sevir. Sometimes, üzr istəyirəm, cabbage kələm mənasındadır burada. Yəni, kələm və yer kökü yeməyi sevir. Sometimes he is naughty. Bəzən o təcəlli edir. 2 days ago he jumped into the street and disappeared. 2 gün əvvəl o küçəyə tullandı və yuxa çıxdı. Likely I found and brought Snow back. Xoşbəxtlikdən mən onu tapdım və geri qaytardım. Birinci uşaqlar, mətnimizə bir şəkli uyğun gəl, növbəti səhifədə də göstərəcəm. İkinci mətnimizə uyğun baxırıq. My parents bought honey 2 years ago. 3 years ago. Mənim valideynlərim honey, hər hansı bir heyvanın adıdır, amma ingilisə mənası bal deməkdir. 3 il əvvəl alıblar. Then she was very teeny. O, çox balaca idi. But now honey is huge and heavy. Amma indi o, nəhəng və ağırdır. I can't lift her anywhere. Mən onu hər hansı bir yerə daşıya bilmirəm. I love spend time with her. Mən onunla vaxt keçirməyi sevirəm. I take her to the park and we walk for hours.
Mən onu parka apararam və bir neçə saat orada gəzirik. Honey always behaves well and gets delicious sausage. Honey həmişə yaxşı davranır və dadlı sosislər yeyir. She likes them a lot. O onları çox sevir, yəni sosisləri çox sevir. Honey is friendly. Honey dostcanlıdır, mehribandır. She loves my family members and she never barks at strangers. O mənim ailə üzvlərimi sevir və heç zaman yad adamlara hürmür. We are happy to have Honey at home. Biz Honey'nin evdə olmasına görə çox xoşbəxtik. Bu formada uşaqla ikiyə də A variantı uyğun gəlir. Keçirik şəkilləri uşaqlar. Bir də dedik ki, B variantı 2-yə A variantı uyğun gəlir. Çünki bir də əgər bir heyvan yer kökü kələm yeyirsə bu dovşan deməkdir. B uyğun gəlir. Digər heyvandakı uşaqlar gördüyümüz kimi parka aparır, onu gəzdirir, sosis yeyirsə bu da təbii ki it olmalıdır. Ona görə A variantını qoyduq. Üçüncü mətnə baxırıq. My pet's name is Kiwi. Mənim ev heyvanımın adı Kiwi'dir. Kiwi is 35 years old. Kiwi'nin 35 yaşı var. My grandfather bought it for my father 30 years ago. Mənim babam onu mənim atam üçün 30 il əvvəl alıb. Kiwi is old and very talkative. Kiwi çox yaşlıdır və danışqandır. He knows 25 words. O 25 söz bilir. My grandfather taught him this words many years ago. Mənim babam bu sözləri ona illər əvvəl öyrədib. Kiwi's most favorite word is yummy because he likes eating delicious food. Kiwi'nin ən sevimli sözü yummy sözüdür. Yummy dadlı deməkdir uşaqlar. Çünki o dadlı yeməkləri yeməyi sevir. Yəni dadlı ərzaqları sevir. He loves eating meat and vegetables. O ət və tərəvəz yeməyi sevir. His name is Kiwi but he doesn't like eating kiwis. Onun adı Kiwi'dir amma o kiwi yeməyi sevmir. He prefers apples and bananas. O, alma və banan yeməyi sevir. Uşaqla təbii ki, danışa bilən quş olacaq. Bu da tutuquşu D variantına uyğun gəlir. Dördə baxırıq. My pet's name is Captain. Mənim ev heyvanımın adı Captain'dır. I won Captain as a prize at Animal Quiz Contest last year. Mən heyvanımı, yəni ev heyvanımı keçən yarışmada udmuşam, yəni mükafat kimi almışam. We have a cat at home at first. I was afraid of Captain. İlk öncə bizim evdə pişiyimiz var idi və ona görə də mən Captain üçün qorxurdum. Likely our cat Millie also likes him and never tries to eat him. Xoşbəxtlikdən evimizdəki Millie pişiyi də həmçinin Captain'ı xoşladı və heç vaxt onu yeməyə cəhd etmədi. Captain is very unusual. Captain çox qeyri-adidir. He doesn't just swim in the aquarium. O, hal-hazırda akvariumda üzmür. He likes playing with his small ball. O, balaca topu ilə oynamağı xoşlayır. He also likes eating food from my hand. O, həmçinin mənim əlimdən yemək yeməyi xoşlayır. Bu, təbii ki, iyi variantına, yəni balıq şəklinə uyğun gəlir uşaqlar. Bir daha təkrar edirəm. 1-də B, 2-də A, 3-də D, 4-də I variantlarına, yəni şəkillərinə uyğun gəlir. Gəldik 4-cü tapşırığa. Read text again and answer the question. Teksti yenidən oxuyun və sualları cavablandırın. Bəli. Which pet is never naughty? Hansı heyvan heç vaxt dəcəllik etmirdi? 1-ə uyğun gəlir B, rabbit, dovşan. 2. Was a birthday present? Which pet was a birthday present? Hansı heyvan ad günü hədiyyəsi idi? 2-yə A variantı uyğun gəlir, yəni dog. 3-ə baxırıq. Which pet says words? Hansı heyvan, yəni ev heyvanı, sözlər deyə bilirdi? Bu olacaq D, parrot, tutuquşu. 4-də baxırıq. Which pet lives in a family with another pet? Hansı heyvan evdə digər ev heyvanı ilə qalırdı? Təbii ki, bu fish balığı uyğundur. İyi variantı. 5-ə baxırıq. Which pet has a fruit name?
Hansı heyvanın adı meyve adıydı? Bu da kiva adı olan tutkuşu divayatına uygun gelir uşaqlar. Geldik 5-ci tapışırıqa. Find the synonyms of the words in the text. Textdə bu sözlərin sinonimini tapın. New yeni deməkdir. Fresh təzə yeni. Small balaca. Tiny balaca. Tested adlı. Delicious adlı. Frightened qorxmaq, qorxaq. Afraid of da qorxmaq deməkdir. Ona görə uyğun bu formada uşaqlar sinonimlərini tapıb yerləşdirəcək. Gəldik 6-cı tapışığa. Discuss the statement with a partner. Bu sözləri yoldaşınızla müzakirə edin. Do you agree or disagree? Siz bununla razısınız, yoxsa yox? Dogs are the best pet. İtlər ən yaxşı ev heyvanlardır. Əgər razısınızsa uşaqlar agree yazacaqsınız. Əgər razı deyilsinizsə disagree. All children need one pet at home. Bütün uşaqların evdə bir heyvana ehtiyacı var. Yəni, bir heyvan olmalıdır mənasında. Əgər siz bununla razısınızsa, evdə sizin bütün uşaqların heyvanı olmalıdır. Onda agree, əgər razı deyilsə, disagree. Turtles are not good pets. Tısbağlar yaxşı ev heyvanı deyil. Buna da uşaqlar agree və ya disagree yaza bilərsiniz. Uşaqlar, burada bizim sözlərimiz var. Hansı ki, sizə rahat olsun deyə mən qeyd etmişəm. Lüğədə köçürdüb öyrənməlisiniz. Talkative – danışqan, soft – yumuşaq, huge – böyük, nəhəng, heavy – ağır, unusual – qeyri-adi, hard – çətin, ağır, bərk mənasında, light – yüngül, quiet – sakit, tini – balaca, naughty – dəcəl. Belə uşaqlar, dərsimiz bu qədər. Hər hansı bir sualınız olarsa, rə bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.